Tbilisi meriyası taksiləri məcburi qeydiyyatına başlayır. Bununla əlaqədar konkret kriteriumlar hazırlanıb. Avtomobil texniki cəhətdən yaxşı vəziyyətdə, vizual baxımdan səliqəli olmalı və sanitar normaları qane etməlidir. Bu kriteriumlara sürücülər də riayət etməlidirlər. Sürücülük vəzifəsi ilə bərabər onların xüsusi bacarıqları da olmalıdır. Bir baxımdan asan görsənən şərtlərə tabe olmaq Tbilisi taksiləri üçün olduqca çətindir. Bu mövzuya çox zaman sürücülərin konkret bir küçənin harada olduğunu, hətta küçə mərkəzdə belə yerləşdiyi halda bilməməsi də əlavə olunur. Bu gün bir məsələ belə həmin küçəni sabah öyrəşərlər. Bəzisini isə sərnişin öyrətməlidir. Bəs belə hər şeyi kim bilir ki? Biz çörəyimizi bununla yeyirik. Ailənin axı artıq imkanı yoxdur. Əgər ödəyə bilməyəcəyimiz bir məbləğ olarsa, nə mənası olacaq? Baxır, lisenziyanı kimə verəcəklər? Qayda ilə lisenziya olmalıdır. Şəhərdə işləyirsən və məbləği ödəməlisin. Özəl taksi şirkətlərinin öz kriteriumları var. Onların ilk diqqət yetirdikləri sürücünün yaşıdır. Lakin başqa problemlərin təcrübələrinə də malikdirlər. Gəlirlər, yataqlarını özləri ilə birlikdə gətirirlər. Yəni ki, yorğan döşəklərini, adyal kerasinka, gecəni maşına keçirdikləri, maşına yatdıqları hallar da olur. Tbilisi ilə paralel olaraq taksilərin məcburi qeydiyyatı Gürcüstanın kurort zonalarında da başlayacaq. Artıq adi hal olub ki, mövsümdə istirahət zonalarına lazım olduğundan çox taksilər hərəkət edir. Nəzarət etsinlər. Bu qədər taksi nəyə ehtiyac var? Rayonlardan gəliblər. Hamısı yalandır. Nə lisenziyalaşdırmaq? Heç nə alınan deyil. İnfrastruktur naziri bugün konkret problemlər haqqında danışdı, lakin bu problemin həllinin necə və hansı yolla olacağını tam olaraq bildirmədi. Regionlarda ilk növbədə edəcəyimiz istirahət zonalarında bu qaydaların tətbiqi olacaq. Bu qeydiyyatın necə olacağını üzərində işləyirik. Meriyadan fərqli olaraq problemlərin fərqli həll yollarından Hap Georgia-da danışırlar. Vaso Ruşadze problemi özəl taksi şirkətlərinin inkişafı həll edəcək deyir. Onların inkişafı üçün isə konkret güzəşlərinin olması lazımdır. Müasir texnologiyalı smartfon telefonların inkişafı bu tənzimləmələrə problem yaratdı. Bir dəfəlik xidmət göstərən özlərini işlə təmin edən bir çox sürücülər yerinə yetirdiyi sürücü xidmətləri Uber kimi applikasiyalarla dəyişdirdilər. Meriya qanunu əsaslarının yaradılması üzərində artıq işləyir. Taksilərin lisenziyalaşdırılması bir neçə mərhələdən ibarət olacaq. İlk mərhələdə sürücülər qeydiyyat icazəsinin sadə formasını götürəcəklər. Meriyada deyildiyi kimi onlara Meriyanın xüsusi trafaretləri və icazə sənədi veriləcək. Bu, onların həqiqətən də bu işlə məşğul olduqlarını təsdiqləyəcək və tam olaraq identifikasiya olacaq. Müvafiq olaraq hər istəyən şəxs bu işlə məşğul ola bilməyəcək. Qeydiyyat üçün yalnız şəxsiyyət və sürücülük vəsiqəsini təqdim etmək yetərlidir. Hazırki mərhələ üçün sadalanlar arasında sağlamlıq haqqında arayış yoxdur. İlk mərhələdə asan şəkildə qeydiyyat baş verməlidir. İkinci mərhələdə isə taksi xidmətli adlanan sistemi maksimal dərəcədə təhlükəsiz və rahat hala gətirməliyik. Bu məcburi qeydiyyat olacaq. Çünki taksi xidmətlərinin inkişafı mərhələli şəkildə həyata keçirilməlidir ki, qeyd edilən proses bu işlə məşğul olan vətəndaşlara ağır yük olmasın. Bugün Tbilisidə nə qədər taksinin olduğu heç kimə məlum deyil. Lakin onların sayı təxminən 40 və 60 min arasındadır. Bu vaxta qədər nəzarət olunmayan biznes indi tənzimlənəcək. İslahatlar iş yerlərinin itirilməsinə və yol məbləğinin artmasına da yol aça bilər.